Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında 44 günlük vətən müharibəsində misilsiz şücaət göstərdi, şanlı tarix yazdı. Bu döyüşlərdə qəhrəmanlıq göstərmiş şəhidlərimizin ailə üzvləri və vətən müharibəsində yaralanmış qazilərimiz üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən məşğulluq marafonu elan olunubdur. Qısa müddət ərzində dövlət strukturlarımız, şirkətlərimiz, sahibkarlarımız sosial məsuliyyət, milli həmrəylik göstərərək aktiv şəkildə bu marafona qoşulub. 100-dən artıq şirkətimiz öz vakansiyalarını elektron sistemə daxil ediblər. Sizi də bu aksiyaya qoşulmağa dəvət edirəm. Gəlin birlikdə qəhrəmanlarımız üçün məşğulluğu təmin edək.